Adım Elvina Kərim. Azərbaycan Dövlət Memar və İnşaat Universitetinin məzunuyam artıq. Bu işə universitetin sayəsində gəlmişəm. Əslində, odakı sərbəst işlər hazırlayırdıq, müxtəlif rəsimlər verirdik. Mən də daha kreativ bir iş olsun deyə kofe düşündüm, yəni ağlıma belə bir şey gəldi. Kafeinin sayəsində yəni mən bütün gün özümü çox belə xoşbəxt, enerjik hiss eləyə bilirəm. Çətin tərəfi odur ki, biraz su ilə çox ehtiyatlı olmaq lazımdır. Çünki çox su olanda kofe yayılır, əriyir o dəqiqə və ona görə miqdarını düz tutmaq lazımdır kofe ilə suyunu. Kofe sevərlər çoxdur və onlara kreativ hədiyə eləmək üçün təbii ki, mənə müraciət edirlər ki, bu adam kofe sevir və mən ona kofe ilə portret hədiyə eləmək istəyirəm. Yəni, bu səbəbdən maraq çoxdur. Mən sırf təmiz kofe istifadə edirəm, heç bir qatqı eləmirəm. Çünki prinsip odur ki, mən istəyirəm işlərimi təbii üsulda çəkim, yəni sırf təbii bir maddə ilə işləyim. Amma təbii ki, ilk əvvəl haradasa iki işimdə mən boya istifadə eləmişdim. Çünki tünd rəngi ala bilmirdim hələ, bilmirdim ki, bunu necə istifadə edeyim. Və onda qara qatmışdım, bir də ağ yerləri açmağı bilmirdim deyə ağ rəng istifadə eləmişdim. Amma iki işdən sonra mən artıq yolunu tapdım deyə istifadə eləmədim. Sadəcə təzəlikcə araşdırma edirəm təbii ki, kofe haqqında və təzəlikcə bir rəssamda gördüm, o kley qatır, sulu kleylərdən qatır və səbəbini soruşanda demişdi ki, onda daha parlaq olur. Amma mən elə düşünmürəm, məncə elə kleysiz də kofe rəsimlər belə onsuz parıldayır, kleyə ehtiyac yoxdur, yəni onun ki, mən qatmıram. Sırf kofe artı tanıtmaq istəyirəm mən. Yəni, bizim ölkədən də bu kofe artı tanınsın. Xaricdə də düzdür, çox azdır. Amma mən istəyirəm ki, sırf bizim ölkənin adı geçsin ki, hə, bu ölkədə belə bir şey var. Və bunun üçün də nə edirəm? Artıq məktəbdə çalışıram, liseydə. Orada bəzən ara sıra dərs planıma salıram kofeni və uşaqlar da təbii ki, çox maraq göstərir. İndi inşallah gələcəyinə mən orada dərnəklərdə də dərs deyirəm və dərnəyə də bu kofe artı salmaq istəyirik ki, uşaqlar da artıq bunu öyrənsinlər.